Azərbaycan hava yolları avia şirkəti Bakı-Dubai-Bakı marşrutu üzrə reyslərə bilet satışının başlandığını elan edib. Azal artıq biletləri də satışa çıxarıb. Əbtimal oluşı şərait qənaət bəxş olduğu təqdirdə martın 19-dən 29-unaadək olan dövrdə həmin marşrut üzrə uçuşlar hər gün həyata keçiriləcək. Vizası olmayan və vizasının qüvvədə olmama müddəti bitən sərinəşinlərdən Birləşmiş Ərəb Əmirliklərinə väcədən vizalarını rəsmiləşdirmələri tələb olunur. Dubaya gəlməzdən əvvəl COVID-19 Smart App tətbiqini yükləyərək qeydiyyatdan keçməlidirlər. Koronavirus infeksiyası olmadığını təsdiq edən arayış da alınmalıdır. Dubay-Bakı istiqamətində avaresin sənişinlərinin nəzərinə çatdırılır ki, Azərbaycana giriş hüququnu yoxlamalıdırlar. Koronavirus infeksiyasının olmadığını təsdiq edən arayış da mütləq olmalıdır. Hər kəs istiqamətə uçan sərnişinlərə nəzərən isə destin nəticəsini reisin uçuşundan əvvəl 48 saat ərzində qüvvədə olduğuna əmin olması tələb olunur. Pandemiya dövründə Azala və şirkətinin tətbiq etdiyi xüsusi daşıma qaydaları ilə də tanış olmaq lazımdır. Qəridəkdəki Fly Dubai Avia şirkəti isə martın 2-sindən etibarən Bakı-Dubai-Bakı -Bakı istiqamətində avia reyslər həyata keçirəcək. Martın 2-sindən etibarən həftədə 3 dəfə, martın 18-indən isə avia reyslər hər gün olacaq. Qədidəki Azərbaycan martın 17-sindən qran virus pandemiyası səbəbiylə birləşmiş Ərəb Əmirliklərinə müntəzəm reyslərini dayandırmışdı.